hani bizden kabakçı insanlar, ulemalar, emirler, hanlar, tacı tahtı sultanlar, görme dainde tağı kesrani, merci hakka su zindegi ani. Bahlar. Xudaya bu gecənin vaxtında gəlimdə qapı var. Nə mən istəyir, nə mən istəyirlə bey bilərlər. Hacı Yusuf adi yaxçı pis hər nə gəldi şaqqalama. Əliyib doldurub qaçıb zalama. Ahəni ahəl üstünə qalama. Qol verdim tüpüydüyün yalama. Yalan eyler zelil insani, merge hakka su zindeci hani. Hudaya merhum-i mağfurun azabin şedide. Ölüm gedim qəbrin açılandandım. Bu mərhumi Yazid ibn-i Maviyyədən kənara salma. İbn-i Mülcəm ilə məşhur elə. Qalanlarına maşının üstündə, qutunun içində bir qum ziyarət qizvət elə. Yanan qəbri və qurban. Bəh, bəh. Vagan hakkına dayladın. Korku günlen, korku günlen, harab olar halın. Defn olar peykerinle, amalın. Kalasan bir özün, bir emalın. Verese kismet eyler envalün. Kurulan vakti adle divani, Hasan merce hakka su zindegi fani. Bah bah bah. Senin de demin kerpi şirasın. Merci hakka su zindegi berese gır hataç tutar sana yaz ehtiramen ciyelle kara libas şab-ı haftün hotel olar basa bas. Verese gırkataç tutar sana yaz ehtiramen ciyelle kara libas şab-ı haftin otel olar basa bas paslı karının ağardı çal babas. Fatiheyle yiyelle hurmauni merce hakka su zindeci ani. Yaxşı mənə eşək olan bu da Quran paylayan o. İlahi adabi. Ani. Elə ki çıxdı yatsan. İndi eşikten kulağı atsa da deyirler bu ilə heyət var ya. Elə ki çıxdı yazsan, əhlu əyal, gələr ülgüş zəvalinə, səqqal, qızda müşadiyə qacar, xoşhal, Hacı Yusuf kürəcən onlar eylər istiqbal. O da
da yazsan çıxar sözün canı mərcə həqq əlsul zindəki hani. Mən dedim xəşlə yığma dünya malım başıma. İndi xəşləməz öncəy nələr gələr başıma. Xəşləm yarım malım xəşləllə qadimçilərə rəhmət cəlləsin vağən. Ay kərimi mərdi suxan tələ gör nə gözəl yazıb. İndi xəşləməz öncəy nələr dəst-i qavrət açalla sirvətümə. Dəst-i qavrət açalla sirvətümə. Elçilər göndərəllə uğrətümə. Gələn olmaz dahi ziyarətümə. Sırmaşıqlar sırıldı türbəntüvə. Qəbrin oldu qarışqa meydanı. Mərcə həqqəsdur zəndəcim.